Bir mövsüm boyu qələbəyə iddialı gənclər biliklərinə istinad edərək Azərbaycanı tanımaq və tanıtmaq üçün bu meydanda mübarizə apardılar. Hər zaman yəni ekran qarşısında da yəni özüm yəni iştirakçı kimi hiss edirdim. Hər zaman da gəlmək istəyirdim. Axır ki, qismət oldu, gəldim. Və məlum olmaq istəmirdim. Çünki bu yarışmanın düşünəni çox həvəsliyəm və ən sevdiyim verilişdir. Heç vaxtı qaçırmadım. Mən 674 bal toplayaraq Bakıdövlət Universitetinin hüquq fakültəsini qəbul olmuşam. Hal-hazırda deməli, həmin fakültədə birinci kursda təhsil alıram. Əlavə maraqlarıma da intellektual oyunlar oynamaq, musiqi dinləmək və digər şeylər daxildir. İkinci kursda təhsil alırsınız. Maraqlarınız? Çox vaxt futbol oynayıram dostlarımla, bir də vaxtım olduqca bədii kitablar oxuyuram. Aydın, siz ixtisasınız? İqtisadiyyat. İqtisadiyyat. Sizin münasibətiniz buna necədir? Axı, sosializm modeli özünü doğrultmadı. Yəni, hər bir insanın öz hüququ var ki, hansısa bir sahibkarlıq fəaliyyətinə məşğul olub, daha da varlana bilsin. Yeni insan var zəhmətkeş, yeni insan var ki, tənbəldir. Sonda Şah İsmayıl Xətainin hər bir azərbaycanlıya tanış olan möhtəşəm bir cümləsini səsləndirmək istəyirəm. O deyib, müdrik əcdadlarımızdan miras qalmış üç şeyi sizə vəsiyyət edirəm. Ana dilimizi, vicdanımızı, vətənimizi.